Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump aprelin 5-də İranla bağlı sensasiyalı açıqlama ilə çıxış edib. Fox News kanalının məşhur müxbiri Trey Inks'də telefonla verdiyi müsahibədə Trump bildirib ki, Amerika Birləşmiş Ştatları son kütləvi etirazlar zamanı, yəni bu ilin yanvar ayında İrandakı etirazçılara hökumət qüvvələrinə müqavimət göstərə bilmək üçün silah göndərib. Stat: Biz onlara çoxlu silahlar göndərdik. Bunu Kürdlərin vasitəsilə etdik. Lakin Kürdlər silahları özlərində saxladılar. Amerika Birləşmiş Ştatları prezidenti geniş diqqət çəkən həmin açıqlamanı bir qədər başqa formada olsa da, dünən yenidən təkrarlayıb və deyib: İran əhalisinin silahı yoxdur. Biz onlara bir qədər silah göndərdik. Həmin silah İran xalqına çatmalıydı. Amma bilirsiniz nə oldu? Həmin silahı çatdırmalı olan adamlar onu özlərinə götürdülər. Dedilər nə yaxşı silahdır və özlərində saxladılar. Mən bəlli qrupdan olan bu insanlardan çox narazıyam və bu iş onlara baha başa gələcək. Göründüyü kimi ilk açıqlamasında Trump İran etirazçıları üçün nəzərdə tutulan silahın Kürd təşkilatları vasitəsilə göndərildiyini açıq şəkildə bildirib. İkinci müsahibəsində isə konkret ad çəkmədən müəyyən qrupdan olan adamlardan söz açıb və onlara qarşı qəzəbli olduğunu gizlətməyib. Donald Trump'ın böyük əks-səda doğuran bu sözləri xüsusən iki baxımdan diqqəti çəkir. Birincisi, indiyə qədər məlum olmayan faktın üzə çıxması, yəni ABŞ-nin İranda hökumətə qarşı etiraz edən qüvvələrə silah dəstəyi göstərmək cəhdinin ən yüksək səviyyədə etiraf olunması baxımından. Bir çox şərhçilər bunu İrana qarşı hərbi əməliyyatlardan öncə ABŞ və İsrailin ölkədəki etirazlardan istifadə edərək İranda hakimiyyətə qarşı silahlı üsyan və ya vətəndaş müharibəsi planlaşdırdığının təsdiqi kimi dəyərləndiriblər. İran mediası isə bu açıqlamanı ABŞ və İsrailin İrandakı ixtişaşçı və separatçı qüvvələri silahlandırmasının etirafı və ölkəni parçalamaq niyyətinin təzahürü kimi qiymətləndirib. Xatırladaq ki, hələ etirazların davam etdiyi dövrdə İran hakimiyyəti kütləvi aksiyaların arxasında ABŞ və İsrailin dayandığını bildirirdi. Ölkənin keçmiş ali rəhbəri Ayətullah Əli Xameneyi isə baş verənləri çevriliş cəhdi kimi dəyərləndirmişdi. İndi, məsələn, Riyan Rozbiyanı adlı təhlilçi yazır ki, Trump'ın açıqlaması İranın yanvarda dediyi hər şeyi təsdiq edir. Bu, İranda radikal siyasi qüvvələr tərəfindən də öz mövqelərinin düzgün olduğunu sübutu kimi istifadə olunur. Təsadüfi deyil ki, həmin qüvvələri təmsil edən tanınmış fiqurlardan biri, prezidentliyə keçmiş namizəd Səid Cəlili bununla bağlı yazıb. Düşmənin özü etiraf edir ki, heç bir beynəlxalq qanuna riayət etmir. Belə bir düşmənin qarşısında romantik baxışların yeri yoxdur. Bu meydan reallıq və müqavimət meydanıdır. Amerika Birləşmiş Ştatları prezidentinin İrandakı etirazçılara silah göndərməsi ilə bağlı açıqlamasında xüsusi diqqət çəkən ikinci məqam Kürd təşkilatlarının bu prosesdə rolu məsələsidir. Etirazlar dövründə və sonraki mərhələdə müxtəlif Kürd siyasi təşkilatları və hərbi qruplarının mövqeyi nəzərə alındıqda Trump'ın dedikləri əslində inandırıcı görünür. Belə ki, müharibə ərəfəsində fevralın 22-sində 5 Kürd partiyası birləşərək İran Kürdistanının siyasi qüvvələrinin koalisiyası adlı qurum yaradıblar və İran rejiminə qarşı birgə mübarizə aparmaq əzmini ifadə ediblər. İranla Amerika Birləşmiş Ştatları İsrail koalisiyası arasında müharibə başladıqdan bir neçə gün sonra isə əsasən İraq ərazisində məskunlaşmış Kürd silahlı qruplarının İran ərazisinə daxil olaraq quru əməliyyatına start verəcəyi ilə bağlı xəbərlər yayılıb. O cümlədən Trump'ın özü də bunu təsdiqləyən açıqlama verib. Lakin geniş diqqət çəkən informasiyalara rəğmən bu baş verməyib və Kürd qruplaşmaları İrana qarşı müharibəyə qoşulmaqdan imtina ediblər. Yayılan təhlillərdə bunun bir tərəfdən müəyyən Kürd liderlərinin mövqeyinin, digər tərəfdən isə Türkiyənin sərt xəbərdarlığının nəticəsi olduğu vurğulanıb. Buna baxmayaraq, yanvar ayında İran daxilindəki müxalif qüvvələrə silahın məhz Kürd təşkilatları üzərindən göndərilməsi barədə ABŞ prezidentinin sözləri qeyd olunan proseslər kontekstində yetərincə məntiqi təsir bağışlayır. Hətta tanınmış İranlı təhlilçi Trita Parsi bu silahın İranda 8-9 yanvarda baş verən kütləvi qırğınlardan əvvəl göndərildiyi ehtimalını irəli sürüb. Lakin iş orasındadır ki, Trump'ın açıqlamasından sonra Kürd təşkilatları onun dediklərini təkzib ediblər və belə bir şeyin olmadığını bildiriblər. Məsələn, İran Kürdistanı Demokrat Partiyasının təmsilçisi Məhəmməd Nəzif Qadiri Trump'ın bəyanatının əsassız olduğunu vurğulayaraq deyib: Biz heç bir silah almamışıq. Bizim 47 il əvvələ aid
İslam Respublikası ilə döyüş meydanında ələ keçirdiyimiz silahlarımız var. Silahlarımızın bir qismini də bazardan almışıq. Komela partiyasının rəhbərlərindən biri Kako Əliyar da oxşar açıqlama verib. Bizim partiyamız heç bir silah almayıb və bizim ümumiyyətlə bu məsələdən xəbərimiz yoxdur. Kürdistan Azadlıq Partiyasına bağlı Kürdistan Milli Ordusunun komandanlarından biri Həmno Nəqşbəndi isə deyib: Donald Trump'ın açıqlaması bizə aydın deyil. Yalnız onu deyə bilərəm ki, bizim ordumuz nə ABŞ-dən, nə də başqa bir ölkədən nəinki silah, heç bir dənə güllə belə almayıb. PKK-nın İran qolu sayılan Pejak təşkilatının nümayəndəsi Zegrus Əndəryari Trump'ın dedikləri barədə məlumatsız olduğunu bildirib və əlavə edib ki, Pejakla ABŞ arasında bu cür əlaqələr mövcud deyil. Belə müəmmalı vəziyyətdə ortaya sual çıxır. Amerika Birləşmiş Ştatları tərəfindən İran etirazçılarına göndərilən silahı kim ələ keçirib? Tanınmış İranlı siyasi ekspert Əli Hüseyn Qazizadə də Trump'ın açıqlamasına laqeyd qalmağın mümkünsüzlüyünü vurğulayaraq, onun bəhs etdiyi bəlli qrupla bağlı bir sıra suallar irəli sürüb. Bu qrup kimlərdən ibarətdir? Adları və təşkilat mənsubiyyəti nədir? Silahları hansı ad altında alıblar? Hansı əsasla göndərilən silahlara sahibləniblər? Bu suallar İran ətrafında baş verənləri anlamaq baxımından çox mühüm suallardır. Amma Trump'ın məlum bəyanatının başqa cür oxunuşları da var. Belə ki, Qərb mediasında davamlı çıxışları ilə tanınan digər bir İranlı təhlilçi və siyasi fəal Əli Əfşari Amerika Birləşmiş Ştatları prezidentinin əgər İran xalqının silahı olsa müqavimət göstərəcək sözlərinə diqqət çəkərək məsələni gələcək proseslər baxımından dəyərləndirib və yazıb: Görünür, müharibə dövründə xalqın qiyam qaldıracağı ilə bağlı ümidlər doğrulmadığı üçün vətəndaş müharibəsinə şərait yaratmaqdan ötürü İrana geniş şəkildə silah göndərilməsi məsələsi gündəmə gəlib. Ona görə də müharibənin başa çatması, xarici müdaxilənin və İranın əlaltı dövlət vəziyyətinə salınması yönündə cəhdlərin bitməsi demək olmayacaq. Başqa sözlə, yaxın vaxtlarda İranla ABŞ-İsrail koalisiyası arasında müharibə hansısa şəkildə başa çatsa belə, İranın daxilində və onun ətrafında gərginlik hələ uzun müddət davam edəcək.